Elə vaksinlərlə bağlı müəyyən qədər də olsa məlumatlandıqdan sonra bir daha vurğulayaq əziz dostlar. Hər il sentyabrın, daha doğrusu oktyabr ayının birinci bazar ertəsi dünyanın bir çox ölkələrində Beynəlxalq Həkimlər Günü kimi qeyd olunur. Doğrudur, Azərbaycanda iyunun 17-si Səhiyyə İşçiləri Günü kimi keçirilsə də, amma hesab edirik ki, bu tarix də bizim tibb işçilərimizə, həkimlərimizə doğmadır və bugün də fürsətdən istifadə edib əsl peşəkar həkimlərimizi təbrik edirik. Təbrik edirik həkimləri bu gün münasibətilə. Əziz tamaşaçılarımız, bizim studiyamızında dəyərli bir qonağı var. Elə tibbi məsələlərə qonağımız vasitəsilə aydınlıq gətirməyə çalışacaq. Bir neçə layihələr haqqında danışacağıq. Qonağımızı təqdim edək Azər. Məşhur ürək damar cərrahı, professor, Azərbaycan Respublikasının əməkdar həkimi, Mərkəzi Klinik Xəstəxananın baş həkimi və Azərbaycan Ürək Damar Cəmiyyəti Cərrahiyyəsi Cəmiyyətinin sədri Kamran Musayev studiyamızdadır. Kamran bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Gününüz mübarək deyək həkimlər. Çox sağ olun, minnətdaram. Dəvət etdiyiniz üçün, xüsusilə belə əlamətdar bir gündə məni dəvət etdiyiniz üçün də bütün sizə və İctimai Televiziyanın ailəsinə minnətdarlığımı bildirirəm. Biz də təşəkkür edirik. Azərbaycanlı həkimlər bu tarix hər hansı bir formada qeyd edilir, yoxsa iyunun 17-sində daha çox səfərbər olurlar, bir araya gəlirlər? Təbii, əslində il ərzində səhiyyə işçilərlə əlaqədar bu cür bir neçə gün mövcuddur. Bunlar bütün dünyanın bütün ölkələrində belədir. Həm milli günlər var, həm də beynəlxalq günlər var səhiyyə işçilərindən əlaqədar və qeyd etdiyiniz kimi ölkəmizdə əslində səhiyyə işçilərinin peşə bayramı iyun ayında qeyd olunur və bizim əsl belə deyək böyük milli bayramımız odur, amma xüsusilə həkimlik bütün sadəcə milli sərhədlərin daxilində olan bir peşə sənət deyil. Biz mütləq və mütləq dünya ilə bütün dünyadakı kolleqalarımızla birlikdə bəzi məsələləri mütləq birlikdə həll etməliyik və birlikdə də qeyd etməliyik. O cümlədən də bugün dünyada qeyd edilən Dünya Həkimlər Günü bunlardan biridir. Bildiyiniz kimi Dünya Həkimlər Günü Dünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə sizin də qeyd etdiyiniz kimi oktyabrın ilk bazar ertəsi günü bütün dünyada qeyd olunur və buna əslində Dünya Səhiyyə Təşkilatı ilə bərabər Sərhədsiz Həkimlər İctimai Birliyi də dəstək verir. Bildiyiniz kimi bu təşkilat da bütün dünya miqyasında çox geniş humanitar təşkilatdır bəli və bütün dünyada çox ciddi, böyük sosial aksiyalara imza atmış bir təşkilatdır. Ona görə Dünya Səhiyyə Təşkilatı ilə birlikdə əslində bugünün qeyd olunmasının məqsədi həkimlərin özünün arasındakı həmrəyliyi və birliyi qeyd etmək. Daha da sağlamlaşdırmaqdır. Kamran bəy, biz bilirik ki, Azərbaycan Ürək Damar Cərrahiyyəsi Cəmiyyəti hər il olduğu kimi bu ildə bir neçə sosial aksiyalar təşkil edib və çox istərdik ki, bu aksiyalardan bizi də, tamaşaçıları da məlumatlandırasınız. Nəzərə alsaq ki, elə bir neçə gün əvvəl Dünya Ürək günü idi. Bəli, biz həkimlik, mən düşünürəm ki, həqiqətən özünə məxsus xüsusiyyətləri olan bir sənətdir və bu sənətdə əsl məqsədimiz olan insanlara, insanların sağlamlığını qorumaq, yaxşılaşdırmaq, insanların sağlamlığına xidmət etmək üçün bunun ən əsas və vacib yollarından biri həkimlərin hansısa formada birgə hərəkət etməsidir. Çünki hansısa həkim, o həkimin yaxşı və ya pis olmasından asılı olmayaraq tək başına bu məqsədə xidmət edə bilməz. Ona görə bütün dünyada həkimlər müəyyən ictimai birliklər formasında birləşərək ciddi işlər görürlər. Elə biraz əvvəl qeyd etdiyimiz, məsələn, Sərhədsiz Həkimlər Təşkilatı bunlardan biridir. Biz də xaricdə təhsilimizi başa vurub Azərbaycanda fəaliyyətə başladıqdan sonra düşündük ki, belə bir şeyə ehtiyac var bu cür bir təşkilata, ictimai birliyə və 2004-cü ildən etibarən Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətini qurduq və bugünə qədər də keçən 15 ildə çox aktiv şəkildə fəaliyyət göstəririk və hər ötən il əslində fəaliyyətimiz daha da genişlənir və burada müəyyən günlərdə bunlardan ən sonuncusu sizin qeyd etdiyiniz Dünya Ürək Günüdür. Biz əsas bayaq da qeyd etdiyim ki, məqsədimiz olan insanların sağlamlığını qorumaq və yaxşılaşdırmaq məqsədinə istiqamətlənmiş müəyyən tədbirlərimiz keçir. Elə bir həftə bundan əvvəl də Dünya Ürək Günü səbəbi ilə də bizim silsilə tədbirlərimiz oldu. Və mən onlardan ən vacibi ki, məsələn, qeyd etmək istərdim ki, biz şəhərimizin insanların çox toplaşdığı yerlərdə, bir neçə alış-veriş mərkəzlərində, avtobus dayanacaqlarında bu insanların çoxlu olduğu yerlərdə biz hazırladığımız bukletləri və broşuraları dağıtdıq. Hansı ki, orada xüsusilə
ürək sağlamlığının qorunması üçün lazım olan məsləhətləri biz insanlarımıza çatdırırıq. Çünki biz həm Dünya Ürək Federasiyası, həm biz ürək həkimləri olaraq inanırıq ki, insanlar həyatlarında, gündəlik həyat tərzlərində çox sadə dəyişikliklər edərək özlərini və ürəklərinin sağlamlığını qoruya bilərlər. Üç qızıl qayda. Bəli. Hansılardır? Üç qızıl qaydamız elə broşuramızda qeyd edildik. Bunları fürsət verdiyiniz üçün minnətdarlığımı bildirirəm. Bir daha qeyd edirəm. Biz azərbaycanlılar da artıq sağlam qidalanma dediyimiz, bunun artıq elmi tərifi olan bir ifadədir. Sadəcə söz xatirinə deyilmiş bir söz deyil. Sağlam qidalanmaya keçməliyik. Fiziki olaraq daha aktiv olmalıyıq və siqaretdən uzaq durmalıyıq. Sağlam həyat tərzinin. Öz həyatımıza baxsaq, görərik ki, təəssüf ki, bu üçündə də bizim nəticələrimiz çox sıralarda yox. Mənfi mənada bəli. Əslində bu gün deyə bilərik ki, ürək xəstəliklərinin də yaşı çox gəncləşib, deyilmi Kamran bəy? Yəni təəssüflə qeyd edirik bunu. Tamam, amma dediyiniz o fast foodlar, qeyri-sağlam qidalanma, oturaq həyat tərzi, hətta işdə də oturaq iş tərzi və eyni zamanda zərərli vərdişlər. Amma bu il məsələ keçirdiyimiz xüsusilə bu alış-veriş mərkəzlərində keçirdiyimiz aksiyalarda bir məqam mənim diqqətimi çəkdi. Mən də mütəmadi olaraq oranı ziyarət edirdim. Bizim orada qurduğumuz stentlərdə biz müraciət edən vətəndaşlarımızın ürək müayinəsini edirdik, qanda şəkərinə, xolesterinə baxırdıq və qan təzyiqini, nəbzini ölçüb onlara müəyyən məsləhətlər verirdik və müraciət edənlərin içində gənc yaşlı insanların olması mənim daha çox diqqətimi çəkdi. Çünki açıqcası bir 5-10 il bundan əvvəl ürək xəstəliyi və ürək sağlamlığı deyəndə daha çox yaşlı insanların diqqətini çəkirdi, amma həqiqətən də artıq gənc insanlar da bu məsələ barəsində həkimlərə müraciət edirlər və elə gündəlik, məsələn, mən özümün əməliyyat elədiyim xəstələrə baxanda görürəm ki, çox təəssüf ki, getdikcə daha gənc yaşlı insanları ürək-damar xəstəliyindən əməliyyat edirəm. Və burada da əsas səbəb, bayaq sizin də qeyd etdiyiniz kimi, bizim də qeyd etdiyimiz kimi, həyat tərzimizdəki getdikcə daha da biz sağlam həyat tərzinə uyğunlaşmaqdan, ona doğru ilərləməkdənsə, məsəl üçün siqareti qeyd edə bilərəm ki, bizim gənclərimiz arasında, xanımlarımız arasında siqaretdən istifadə çox təəssüf ki, mənim subyektiv müşahidəmdir, təbii ki, siz nə fikirləşirsiniz bilmirəm, amma getdikcə daha da çox artır və bu da o deməkdir ki, biz önümüzdəki illərdə də çox təəssüf ki, daha gənc yaşda ürək və damar xəstələri ilə qarşı-qarşıya qalacaq. Təəssüf. Nə deyək, valla təəssüfdür insan bu acı həqiqətlərini üzrə yananda söz tapmır, amma biz sizə uğurlar arzuluruq işlərinizdə və hər kəsə də öz sağlamlığının qeydinə və ilk növbədə özünün həkimi olmasına, birinci həkimi olmasına çağırırıq və hər bir peşə sahibi, belə deyək ki, naşı olanda, öz işini doğru bacarmayanda bu və digər mənada qarşı tərəfə bir zərər yetirmiş olur. Yəni, bu istər ayaqqabı yamyandan tutmuş hər hansısa bir musiqiçiyə qədər, yəni ona xələl yetirir. Bəli. Amma həkim naşı olanda, həkim öz işini doğru bacarmayanda bu artıq bağışlanmazdır və bir insanın canlanır, həyatı bahasına başa gəlir. Ona görə biz hesab edirik ki, qeyri-peşəkarlar onsuz da özlərinə hər günü bəlkə də bayram edirlər, amma peşəkar həkimlərə bir daha üst tutub bayramımız mübarək olsun deyirik. Çox sizin sağ olun. Sizin sözünüzə qüvvət elə Dünya Həkimlər Günü münasibətilə sizin sözünüzə qüvvət. Çox yaxşı bir deyim var, mən çox sevirəm. Qeyd olunur ki, yarım hakim maldan, yarım həkim candan edir. Ona görə həqiqətən həkimlərin təbii ki, öz işini peşəkar səviyyədə, bugünkü dünya standartlarının tələb etdiyi səviyyədə görməsi vacibdir. Amma bu cür proqramlar vasitəsilə bizim insanları tibbi marifləndirməmiz də əmin olun ki, həkimlərin peşəkarlığından da daha vacibdir. Və yaxud da yaxşıya da can qurban, yamana da dad yarımçıq əlindən, yarımçıq həkimlərdən uzaq olun. Kamran bəy, çox sağ olun. Təşəkkür edirik sizə, var olasınız. Can sağlığı arzuluruq sizə və sizin simanızda bütün peşəkar və yaxşı həkimləri təbrik edirik. Efirimiz davam edir. Gözəl bir musiqi də həkimlərin, belə deyək də, əsl yol yoldaşıdır və bir də çox diqqət eləmişəm. Həkimlər həm də yaxşı həkimlər, həm də incə sənətə çox meylli olurlar. Söz sənət qədri bilən olurlar. İncə zövqlü olurlar və musiqi ilə də öz müalicə proseslərini daha da rahatlıqla həyata keçirirlər. Bu mahnı da onlara hədiyyə olsun. Sabahınız xeyir.